aydınlığa çıxasız. Abşeronda çılçıraq və işıqlandırma avadanlıqlarına 25 dekabrə dək göz qamaşdıran indirimlər. Abşeron Ticaret Mərkəzi. Evin üçün hər şey. Ünvan Lökbazan Dairəsinin yanı. Baş sponsor Premium Park Neftçilər Yaşayış Kompleksi təqdim edir. Mənə motor ver! Bildim də, zapsas tuşanı zatdı, motor ver, motor ver. Qışın ən alqışlı, ilin ən gülməli günləri gəlir. Nədir? Şirin. Yeni ilə ən böyük qar topunu onlar hazırlayır. Birincimiz başlayırıq. Komedi Xanadan Qar Topu adlı solo konsert. Sevindirin bizi bayram günü. Gülüş doyunca, 3 gün boyunca. Divijeniya. Bu mahnını kim oxuyub dediniz? Gypsy King. Dekabrın 19-u, 20-si və 21-i. Yenə həmin şamlardan düt-düt-düt-dürüm. Heydər Əliyev sarayında. Girirsən o yerə çıxmaq istəmirsən. Biletlər iTicket az və şəhərin bütün kassalarında. Bu konserti qaçırmayın. Qoy dostlar sevinsin, düşmənlər çatlasın. Baş sponsor Premium Park Neftçilər Yaşayış Kompleksi. Xüsusi sponsorlar Abşeron Ticaret Mərkəzi, Predo Azərbaycan. Sponsorlar Nescafe, Snickers şokoladları, Coca-Cola. Abşeron Ticaret Mərkəzi alış-verişə yeni bir nəfəs gətirir. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan büyücü vasitələrə qədər istənilən məhsulu Abşeron Ticaret Mərkəzindən alın. Xərcinizi dəfələrlə azaldın. Abşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Ünvan Dövbatan Dairəsinin yanı. Telefon nömrələri Ulduz 67-67. Xüsusi sponsorumuz Bizondur. Yeni Bizon White Diamond qarşınızdadır. İstənilən fəsildə zövqünüzü oxşayacaq Bizon White Diamond'un dadına baxın və ləzzətini hiss edin. Ofisiyatın yeni açılmış kitab ofisiyatı mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Kitab ofisiyatı mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisiyatı. Xüsusi sponsorumuz qardaşlar Mebel bu dəfə sizin üçün məktəblər, bağçalar və digər təhsil məsələləri üçün istehsal etdiyi mebelləri təqdim edirik. Bu mebellər rahat, dözümlü və konfortludur. Əldə etmək üçün qardaşlar mebel salonuna yaxınlaşmanız kifayətdir. Xüsusi sponsorumuz fiber yapışdırıcılarıdır. Fiber ən ekstremal tikintilərdə aqlay, metlax, mozaika yapışdırmaq üçün ideal seçimdir. Fiber fasad, fiber mega, fiber white, fiber standart tikintidən ən yaxın dostunuza çevriləcək. Fiber maqnit kimi yapışır. Slavyanka suları Komedixana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir ölkəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Buyurun müəllim, Smart Electronics-ə xoş gəlmiş. Smart Electronics-ə nə kampaniya var? Arxadakı məişət əşyaları, kompüterlər və aksesuarlar 18 aya qədər yox, 24 aya qədər ilkin ödənişsiz, faizsiz və ən əsası da komissiyasız gəlib götürə bilərsiniz. Gördüyünüz bu telefonları ilkin ödənişsiz, faizsiz və komissiyasız 12 aya qədər yox, 18 aya qədər gəlib bizdən kredit götürə bilərsiniz. Bir də kampaniyamız var mənim. Demək, köhnə iPhone telefonu götürüb gəlirsən, bizdən ən yeni model iPhone telefonu götürüb aparsın. Aydın nə qədər bilirsiniz? 80 manat. Sponsorumuz X-Lady giyim mağazasıdır. X-Lady-də xanımların zövqünü oxşayan orijinal qiyimləri əldə edə bilərsiniz. X-Lady 2 ünvanda sizin xidmətinizdədir. Neftçilər metrosunun çıxışı və Nərmanov metrosunun çıxışı. X-Lady sizə çox yaraşacaq. Sponsorumuz şassi avto ehtiyat hissələri mağazalarıdır.
Almanya, Japonya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən Şasi mağazalar şəbəkəsi BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Axşamınız xeyir olsun. Saatlar 22:00-u göstərir. Bu arada məhkəmə dostlar, Kamidi xana başladı. Bu günlərimdə biri-birindən gözəl, özəl və ən əsası gülməli sənədlərlə sizin görüşdə gəlmişik. Təbii ki, axşamınız xeyir olsun. Bizi canlı-canlı izləməyə gələn xanımlar və canlılar. Siz də xoş gəlmisiniz. Və istəyirəm ilk sənədi təqdim edeyim. Təbii ki, bu yaxınlarda bir də başımıza gəlməsin inşallah. Allah uzaq eləsin, uzaq eləsin. Yenə sirkələdi. Bəli, sirkələdi. Amma bilirsiniz, bu zəlzələ təbii bir, belə deyək də, fəlakət növüdür. Bu zəlzələ xoşa gəlməz, heç kim arzulamır bunu. Amma biz xalq olaraq bunu o qədər yumurla yanaşdıq ki, biz sosial şəbəkədə bunu gördük. Ona qədər Kamidi xana ailəsi olaraq da buna bir daha münasibət eləmək istədik bu zəlzələyə. Biz belə şey güldük. Mən komentlərdə, şərhlərdə zəlzələ barəsində belə bir sözə də oxudum ki, bu nə zəlzələdir, adam hiss eləmədi. Bəyənməyənlər oldu zəlzələni. Sirkələsən bunu sirkələdəsən. Sonra məsələn zəlzələ oldu ki, məsələn deyir, heç hiss eləmədi, heyvanlar bildirmədi, məsələn deyirlər məsələn. O gün birini oxuyuram, çox güldüm ona həqiqətən, yazdı ki, qaynanam itdən qabaq bildi məsələn. Yəni, fikirləşdik, biz xalq olaraq buna belə gözəl gülə bildiksə, Kamidi xana ailəsi olaraq da buna biz də müraciət eləməliyik. Ona görə də müraciətimiz zəlzələdir. Bir də olmasın inşallah, Rəbbim xalqımızı qorusun, dövlətimizi qorusun deyirik və yaman sirkələdi deyirik. Alqışlarınızla biz başladıq. Davud, nova Davudçik, mən çox peşmanam ki, bina evini satıb bağ evinə köçdük. Qanım qaradır, kak sabaka. Sən qarib adamsan, ey. Bina evinlə bağ evini müqayisə eləmək olar. Məsələn, bağ evində olan təmiz hava. Səhər durursan, çıxırsan balkona, dənizin havası, nə bilmək, o quşların cəhcəyi. Ciyərlərin içərdə əl çalır. Ondan bina evində var. Amma bina evində, bağ evində olduğu kimi nəmişlik yoxdur. Sənin revmatizman var, bağ evinə köçənə hər yerin ağrıyır. Yoxa məni uqavarvits eləmə, mən peşmanam qaq sabaka. Ha qız, bağ evindən deyirəm qaq sabaka. Bağ evinə heç də çatmaz, sən mənə inanmırsan. Bağ evində samamarı qaynadırsan, qəşək onun tüstüsü, ondan sonra kebab, nə bilmək, dost tanış. Bunları bina evində balkonda eləyə bilərsən. Nə olsun, Davudçik, nə olsun? Amma bina evinə pizza zakaz eləyə bilirsən. Sən bağ evinə pizza zakaz eləyə bilirsən, nəyin ki pizza? Heç taksi belə bağ evinə gəlmək ki. Ay, bacı, qaydanda boş qaydacam mən. Ay, yaxşı. Kənd yumurtası. Nə? Kənd çolpası. Ha. Onu binada saxlaya bilirsən, hə? Sər-sər qəşən o qlazo kənd yumurtasından, nə bilmək, toyuqların o cikildəşməyi, xoruzla baxışmaqları. O, nə, balkonda olacaq onlar, hə? Bax, onların hamısı, hamısı. Bağ evində deyirəm. Qəribə adamsan, Davudçi, qakoy toyuq, qakoy xoruz, O ki, bina evində səhər tezdən yuxudan durdun, kapuçinanı dəmlədin, çıxdın balkona, belə şəhərin mənzərəsinə baxdın, kofeni içdin, xəyatdan zövq aldın. Bağ evində eləyə bilirsən onu, Davudçik? Eləyə bilirsən? Zəng görmədi, ya. Bağ evi, mən... What? Vot, Davudçik, bina evində normal qapını zvanokla vururlar. Bağ evində ta-ta-ta-taq, nə olur? Az, bina evində, elə deyirsən, bina evində də qapı qonşularım var, ha, üzbə-üzlər. Birdən hər arada başladılar dalaşmağa.
Söyüşün biri bir kapitan. Oturur o bağ evin içinde onları kulağa sırır. Bağ evinde hiç senin konuşun da yoktu. Hanı başıma bir iş gelse kışkırsın. Ay camahat. Kömeği elin. Sana kömeğe gelen de olmayacak. Kortu kortu gelen kimdi? Gelen kimdi bilmiyorum. Vay. Engel edin. Engel edin. Sen de hiç söyledin. Ay kaçın. Ay kaçın. Ay kaçın. Ay bak. Yatarsın kardeş. Ne var ne yok. Bazı yatarsın ne var ne yok. Zerife bazı. Bazı kardeş. Hisseledin. Ne hisseledin? Hisseledin. Hisseledim. Zelzele. Hisseledin zelzeleni. Yok he zelzele olup. Hadi zelzele olup. Zelzele olup nedir? Bina bilirsen iyice silkelenirdi. Ele bir binanı vibrasyaya koymuşlar. Öldü. Siz bak evinde yaşıyorsunuz. Ona göre hissedememiz. Öldü biz. Ay. Gördün. Gördün bak evinin şeyini. Buna da. Bak evinin üstünlüğünü gördün. Aa. Ne oldu be? Ne oldu? Merhaba. Sen niye arvad paltarı giymişsen? Arvadın da kişi paltarı. Bir dakika canım. Siz zelzeleni hissedemem suyu. Yok ne oldu ki? Baba ne dön şöyle. Hissedemem sana kardeş. Sen hissedemedin zaten. Ağaçip. Dur ulan. Ağaçip biraz övse gel. Heyecandan övüreme. Bak dedim işte dostlarıma söyleyeyim. Kaç yemeğe seher seni kaça gittim. Dediler bırak. Dedim ben vurmuram. Ay sağ ol. Dediler onda hırda sen burnuna bırak biz bırak. Ne olsun? Öyle burnuma vırırlar. Geldim eve. Eve girmişten gördüm kardeş. Yenilendim. Dedim ya bunun şeyini bu ne güçlü şey olup ki burnuma diyen kim hep yanlaştı. Sen böyle bir şey. Ağasif kişi ağasif. Bir sual verim size. Ha. Siz niye arvat paltarı giyinmişsiniz? Evet, klas bana. Ağasif. Moda adı ha. Ne yap? Kefimden giymiş ha? Ağaçım. Buna bak. Ne oğlum? Ben senin kardeşinim. Ya benden hiç de gizletme. Buyur. Neyse hissedirsen sözünde. Ne? Yüzden de insansan. Ne olur ki? İnsansan da sönmüşsen. İndi biz onu normal kabul ediyoruz. Zelzelenin adı bahane eyleme. Ne değişikliği başarırsan da. Arsa. Ne olup? Niye arabanın kişi batarken evde yerizi değiştiriz? Uşakların anası sen oldun. Neden anası ben oldum? Neden sana? Neden ben bir saldın için neden değişebilirim? Ama insan... niye arvar paltarını da gelmişsin? Kaçtan oldu? Neden yani bu koy danışım da? Kaç yiyen kim arvar paltarı giyindi? Koyayım da. Girdim içeri gördüm arvar yatıp. Ev böyle gerilendi bir öyle gitti. Bir böyle gitti buna etmez dur kasak zelzeledi. Bana kaçayım bana paltar ver. Böyle kaçan benim. Sattım kostümü verdim ona. Düştük heyete. Birinci mertemine konuşmaya kaçtı, geçe kişisen üstüne ediyal attı, hiç olmaya. Vay. Tezden kalkmışam yukarı, heyecanla. Elime attım, elime bu keçti. Götürdüm, kaçtım, ben ağırım, yeter elim. Böyle hele, üstüm. Hele, küreği açık kaçır diye üçüncü mertemede küreğin ipini bağlamışam. Dekalite. Canımsın, necə kaynanam, okşırsan. Hey, adam sen, adam balasın, geç oğlan sen. Dayanın! Dayanın! Hissiz. Ne oldu? Yenilenir. Ne yenilenir? Yenilenir. Zarzalanır! İpi bağla. Açma daha bu ipi. Gözden zelzeleyle tutarmayayım. Açma. Açtım. Bir dakika dayanın. Eteni zelzele. Bu bizim darvazanın kapısıdır. Darvazanın kapısı mı? Darvazanına rahat olma. Bersiz. Ağasif. Mövkem sıktım. Düşer bir yavur olarak. Ne yapayım ağasif? Hadi. Şey ol ha. Yok narahat olma. Bu zelzele bana lazım idi kardeş. Bu neydi ben giydim. Git aç Davutçu. Bu neydi? Bu neydi? Davut sen öl beni korumamıştın. Sen öl beni korumam. Bu neydi? Sen öl. Bu neydi Davut? Bu neydi? Sen öl. Gittim o dünyanı. Gördüm geldim. Bir lan etersin sana. Ne başı? Eters derzol olur. Başı. İnandırım sana. Ne başı? Başı. Ne başı? Ne başı? Sözü kalk. Hadi söyle. Sözü kalk. Başı biçirir başı. Ne başı geçsin? Ha? Arvat geldi bağda tuttu bundan seni. Ha yok. O ağasif. Ağasiftir. Ağasif de tanımadın ağasifi. Melem hey ağasif. Sana diyeyim ağasif. Yaman uyumuş sana sen. Ağasif ulan. Sağ olsun zelzele. Vurdu çarptı da yüze. Tamam.
Yaman oldu. Yaman oldu. Əməlim, ya. Adam o qosuqdu bu. Ağası, ben bir sesini çıkart da. Çıkardıram da, kardeşler. Böyle çıkartma, onu kişi kimi çıkart, eşitsin de sen de. Əməlim de, ağasif, ağasif. Başa tanıdın beni, uşaqlıdan bir yere böyümüşüm. Lazer'e ne vaxt getirirsen sen? Ne ara kardeş? Çıkmışam balkona sağır sağır, sağır sağır. 8 uşaqları zadı yola saldı. Medve çıktı, çıktım balkona. Böyle böyle bir sirkelendi. Böyle sirkelendi. Böyle sirkelendi. Beni tulladı komşunun balkonundan. Ne dersin? Sonra öyle bir komşudan beni güdür. Balkondan çıkan kim çıktı ki benim balkonda ne işim var? Böyle beni zelzele getirdi. Yani öyle bir yaman koştum. İnanırsan kardeş. Sanır. Öyle yüreğim geldi ağzıma. Dedim bak bu saat bu bina uçacak başımıza. Sanır. O kırıntı taşlar düşecek bu Behruz'un başına. Ölecek. Sonra bu ölse ben neyini yerim? Ya ama kaçtık. Kaçtık bunu dedim ki aklıma dedi. Gördün bana sirkelenmiş yok. Dedim az kaçtık. Kaçtık plakanı bu plakan ben plakan. Koyu koyu plakan. Bir sene alta alta atırdım adımlarımı. Sen kardeş, sen. Kardeş sen bizi göreydin. El o plakanları düşende. Bak yüreğim yüreğim için yedi. Dedim bu dakika bu plakanları aşacak düşecek bu Behruz'un tepesine. Behruz'a nesi olacak? Sonra ben neyi yiyeceğim? Ya ama hiç olmaz. Çıktık sonra. Ha çıkmışız sonra. Hala hayatta. Hala hayatta. Ya da evde kalmıştız da. Ya. Sanır. Ha dedim ki çıkardın. Hayda kardeş. Hı. Sen göreydin. O aha. Uçkun ki var idi o dağıntılar. Bak dedim bu saat indi hansısa biri bana böyle ləpir ləpir gelecek. Düşecek bu Behruz'un tepesine. Behruz ölecek. Mən qalacam yiyəsiz. Sen haberin var. Senin bütün söhbətlerinden. Mən ölüyem sen diriyim. Behruz neyiniyim? Sen gedin. Tam etten zaten birini düşürür. Sen tepene düşmüyor. Neyim Behruz? Mən qıraqda qalıram, sənsən də atlanırsan elə ortalığa, dağıntı olan tərəfə. Ürəyim gəlir də ağzıma, neyim? Sənə nəsə olsa mən neyərəm sonra? Sən nəsə eləyərsən, sənin bir xatan var onsuz da. Nəsə eləyərsən, onsuz da mən səni alandan mənim başıma daş düşür, narahat olma. Zəlzəliyə itəcəm. Həba. Hancan, dəhşət idi. Sən. Hı? Ama yine de yaxşı bitirmişsən ha. Sənə. Arvadın paltarını giyib çıxmam sənə. Ya, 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 ben... Ne daha az? Giyib paltara baxırdım. Arvaz at görməm sən. İlə baxır, ilə baxır, ne olub? Yo, yaxşı paltardır, beğendim ben de, hoşuma geldim. Abacı, ben de beğendim, toya giyineceğim. İnşallah söz verim, Aysif kardeş mənə verecek. He, kurbandır, kurbandır. Neyse, sen üstelik. Zelzelede kardeş olan mağa oldu ye. Yo, ben de diyorum. Ama her böyle sirkelenen kimi giyinirsen... Heyecanla. Heyecanla. Elime keçen oldu, elime attım bu keçti. Geçen defa Şahın sünnet toyunda ne tər heyecanlanmışdısa anasının kırmızı donun giyinmişdi. Deyirəm. Hı? Deyirəm insandır da bəlkə. Şöyle bir həyəcanlanır. Hı. Baxma da həyəcanda adamdan hər cürə səs çıxır axı. Həyəcanın momentdə. Güzel. Həyəcanın da qaçanda var ki, qışqırır ki, ay mama, ay mama. Belə də mən həyəcananda mənim özümdən belə çıxır. Deyirəm bəlkə onda həmin bax hormonlar dəyişib. Qadın hormonları yüksəlib də deyirəm bəlkə. Asif, bir müddət münasibəti kəsəcəm səndən, açıq deyim. Açıq deyim, səndən kəsəcəm. Bıraq, bıraq. Mənə bax, Asif. Nədir o? Zəlzəl olanda. Hə, öyle getdim dala, öyle dəydim divara da. Qışqırdın? Hə. Nətər qışqırdın? Ay, mama. Eləmi ki, həyəcandan buram tutuldu. Mən deyəndim. Ne sen diyen deyin? Karışım. Hı? Karışım. Bir şey yalnız. Karışım. Ağa Sif kardeş. Ağa Sif kardeş. Kapının ağzındaydı gelirdi. Aaa. Bir şey. Senin bir şeyimiz. Sizin bir şey diyor. Bu Dena geldi. Bir şey var. Bizim şey. Ağaç bu. Sizden birini udub diyesen gelende. O da heyecandan kimisi udub. Abi bu da bir şey yok ha. Yevsem bir şey. Değil yevsem bir şey. Oğlum yanda bu. O yaxşı, bunun yerin zabını eləmişsiniz etməsin, bu indi. Bacı, bu miyav miyav eləmədi. Heç bir şey, bunu biz oyatmışıq ki, zəlzələdir, dur gəl. Bir yatır, bir yatır, arvada demişəm, anı dur, ya bunu durgun, sağ olun, yatır deyəm. Buna yemək zat vermişsiniz? Özü yiyir, özü tapır, özü pişir, özü yiyir, elə əlləşibdir. Sizin pişir danışır. Sus, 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 sus. Su. Al iç. Bir dana kardeşim sen, bana bak. Al iç. Bu dekaltedir, nedir? Beni sıxır. Qala bilmirəm. Bir dana benim ipmaç kardeşim sen tezələ. Tezələ nəfəsim kəsildi, qala bilmirəm. Azalanma üç dana alayım. Bəhrüz, gözə bir qutu biçim, sonra sen içersen. Sen de bu ağır misyonu ərtəbə mənə deyirsən. Bir dana az.
Bir dənə qardaşım sandı, özündə normal bir dənə kişi şalvar varsa ver giyinim. Belə mən gəzə bilməyəcəm. Bir dənə şalvar. Asif! Sakin! Nə oldu? İstəyirsiniz? Nə oldu? Hiss edirsiniz? Nəyi? Yellənir. Bu zəlzələdə də getmədin, sən nə vaxt gedəsən bilmirəm. Gəl! Gəl! Bu nə edib yaşadın, açar. Bu nə baş verir, ha bu? Xalam mənəşim, xalam. Xalam oğlan. Ha bu səhsən nə edib yaşadın, ha? Nə yaman sirkələdi, nə yaman sirkələdi. Hay, xalam oğlan. Nə yaman sirkələdi. Hay sən, çox qaldırma. Çox qaldırma. Şalvarın yox dəyində, ha? Nəyin var? Sən niyə karıbqada gəlmişsən, hal oğlan, nə baş verir? Oğlum, danışırsan, nə kefimdən girməmişəm. Elə sirkədi, karıbqa nədi, deşik axtadım girməyi, tapanmadım. İnanırsan, hal oğlum, belə demək çıxmasın, çimirdim, hamamdaydım. Sana nədir, o tarafı gəlir. Bəhruz, harada sən, mən də orada, dəyəm. Hamamda çimirdim, hal oğlum. Birdən gördüm ki, sabun qutarıb. Arabada qayıtdım, gəl, sabunun birini verin, da burada, hamamda sabun olar da. Arabada açdı qapını ki, zəlzələdir. Zəlzələ deyib sabunu attı duşun içinə. Hadi zəlzələ de özün qaçsan bu sabun yatsan yerə. İndi vannanın içində çapalıyıram, çıxamıram. Sabun qoymur çıxmağa. Nəsə bir tərə çıxdım, dedim ağzıbası qaçırsan, mən qaldım, baxın, mən nə varım, mən bir məhrəba ver. Ha, götdüm mənə bir dənə məhrəbanı attı, 5 dənə uşağımız var. Bunu vurdu qoltuğuna, bax, yerləndi aşağı. Nəsə götdüm mənə mərhabanı, fikirdim ki, bu məhrəbaya bürünərəm, qaçaram da. Ha, qaçsam, 17-ci mərtəbədə baxıram ki, ha, bu, mən də dolu adam. Bu dəsmal məni bağlamır axı. Ha, bu nədir o tərəfə durdu? Ha, nə? Arvatları çək oynə, arvatları çək oynə. Arvatları çək oynə. Çək oynə, hamı geri ya, geri. Yolda baxıram ki, arvat mənim məhrəba verib, amma balaca məhrəb. Bu mənim haram orda şey, bakıyor ki. Gəlmir axı belimə. Belimə gəlmir. Nəsə, daha fikirləşdim ki, 14-də kimi düşmüşəm də, deyirlər zəlzələndə qayıtmağa var axı. Mən dala qayıtmayayım. Elə gəlirəm aşağı. Elə aşağı gələm, gördüm ki, 9-cu mərtəbədə təzə ailə gəlib. Bunun cəcəsi gəlmişdi. Televizinin qutusuna xaldənin qutusu var. Verdim özümü xaldənin qutusuna, xal ol. Bir dənə qutu sanındı bu dəqiqə. Bəli, bəli. Hə, biraz aralı durdu, nədir? Hə, biraz aralı durdu. Sən dənə bağışlayın, danışan belə hamamca. Problem yoxdur, problem yoxdur. Mənə bağlarımı gör, bro. Ağasifdir. Ağasif, həmin mən. Ağasif. Ağasif? Ağasif. Hə, xal oğlu, ağasifdir də, ha? Hə, mənə bax. Həyəcanlandım. Ağasif də çönür. Hayır. Asıqı, mən də elə səhərdən dəqiqləşdirirəm. Bilmirəm, babalı öz boynuna mən elə gəlir Güngül. Güngül o tərəfdədir. Hə, Güngül nəyə deyirsən, isə? Nəyə Güngül? Hə? Sən nə bir dənə söz sorsun? Buyur. Sən can. Hə, buyur. Gözümün altına nəsə... Ha, o tərəfə dur, dana, nə girirsən ağzımın içinə? Baxmıram, dana, baxmıram. Hə, baxma. Gözümün altına nəsə vurdurmamsan belə, Güngül. Bura? Hə? Bir iki dənə belə iynə, Güngül, burda. Yox, şey... niyə yalan deyirsən? O gün gedib qaşının ortasını botoks eləmədik. Hə, qardaş, sən onda... Bu nə axtar, ha? Nə axtar sən? Hay, ha, hay, ha, pişir, hay. Hara girsən, qaqa? Ha, bu nə, bu pişir, nə istir, ha? Özü də bilmir, nə istir bu? Xalı oğluna kutu belə kutu kimi oturub, ha? Tam yaxşı qutu. Tam aynı vədir, xalı oğluna. Tam yaxşı qutu. Xalı oğluna, mənə çıxdım deyə fikirləşdim də... Niyə nəmək istəyirsən sən? Ha, bura, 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 bu şey azdırırıq, ha, azdırırıq, da bəsdir, da bəsdir. Yığı bey, boğazayı. Xalı oğlu, mən də fikirləşdim də evə qayıtdım, gəldim bura yavaş yavaş sənə baxmaq. Yəni, həyət evi, həyət evi, də həyət evi. Amma sana deyim ki, elə bir ki, bu zəlzələ bir mesaj idi, ha. Bizi sirkələdi, bizi sirkələdi, mən istəyirəm ki, yaxşılıqlar edeyim. Elə bir qurban olduğum bizi sirkələdi ki, ayıl. Məsə, sənin pulun var da, ver xaçlayaq da onu. Ver onu xaçlayaq. Məsə, məndə yoxdur xaçlayaq. Ver xaçlayaq da onu. İnanırsan, xal oğlum. Mesaj almalıyıq. Sən xaçlamalısan, mən yaxşılıq eləməliyəm. Sən bir yerdə dayan. Məsəlçün... Kismət. Bu sirkələnmə sənə heç təsir eləməyib, ha. Bu zəlzələ mənə düşmədi, qardaş. İnanırsan, xal oğlum. Güngül varı sirkələyən kimi, bizdə qonum-qonşu varı bir-birindən danışmayan, bir-birinə qulluq eləyən kimi. Görsün. Amma adam tanım, pirəkən, düşən, çöl, çöl. Dini kitabı skastırı, deyə telefonla. Görsün. Görsən, arvat. Bağ evin bəyənmirsən. Bax, buradakı qohumlar, neçə vaxt bir-birinizin üzünü görmürük.
Bak o kadar bunu görmemişim ki ağasını. Her defa çönemde doğrudan evlenim ki yanımda arvat diyen. Görmüyor musun bakayım? Sen böyle deyirsən ki, qoxum əqraba belə. Bu kadar adam geldi, batırdız bağı, yediz, içdiz, okey da kim yığışdıracak, kim yuyacak bunları? Yaradan tapacıyı da. Narahat olma, hamımız buradayıq, el ele tutarıq, herimiz bir işin qulpundan yapışarıq, heç narahat olma. Diz, sən zarayın, sən gözümüzü, olay eləmədik. Bir dənə mənim ipimi aç, bağırım çartladı mənim, aç o ipi. Hara aç, iki dəqiqədən bir aç bağla, aç bağla. Bilirsən ki, zəlzələ gedib hələ qayıtmayıb. Gözlə qayıtsın, ondan sonra çıxardarsan. Hələ belə qal. Az bəlkə bir aya qayıdacaq. Belə gəlsin mən. Gözlə, səbirli ol. Başqa paltar yoxdur burada. Bu nə danışır, mən nə təlif? Çavamız adım var. Xaçdır, xaçdır. Da, paşqarın başına. Onsuz olsa da burada heç nə hiss olunmayacaq. Gəlmişsiz, ay xala oğlu. Sənə, sən elə bunda qal, gedək. Yavaş. Yox, bağa heç nə gətirməm kimi bilsən. Gəlin. Gəlin. Evində dağımsın. Ağasif kişi. Bəli. Onlar bir dəqiqə sizə. Buyur, bacım. Sizdən bir məsləhət almaq istəyirəm, Yüngülvariyə. Sizcə bu donun üstünə qısa şuba giyinsən yaxşı olar, yoxsa necə? Yox, heç şuba nədir? Ay bacım, sən mənə qatdın, qarışdırdın. Mən şuba giyinənəm. Olsa harası belə palton yoxdur topuqdan. Qara palto var, qəşəng uzun. Gedək baxım, gedək görüm. Canımsan, canım. Abşeron Ticaret Mərkəzi alış-verişə yeni bir nəfəs gətirir. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan yuyucu vasitələrə qədər istənilən məhsulu Abşeron Ticaret Mərkəzindən alın. Xərcinizi dəfələrlə azaldın. Abşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Ünvan Dövbətən Dairəsinin yanı. Telefon nömrələri Ulduz 67-67. Və digər sponsorumuz haqqında sizə məlumat vermək istəyirəm, əziz dostlar. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Sponsorumuz New Holland'dır. Kənd təsərrüfatının lider brendlərindən olan New Holland'ın müxtəlif təyinatlı traktor və kombaynları mövcuddur. Bu traktorların bir sıra universal modellərində mövcud olan Power Shuttle funksiyası sürətlər qutusunun eyni pilləsində eyni sürətlə irəli geri hərəkəti, GPS funksiyası isə dəqiq səhvini təmin edir. New Holland brendinin müxtəlif təyinatlı traktorlarını və kombaynlarını 40% dövlət subsidiyası, nəqd və ya leasinglər, Prior Leasing'in ölkəmizdəki 20-dən çox satış nöqtəsindən əldə edə bilərsiniz. Bir daha salamlayıram hər birinizə. Əziz dostlar, necə keçir komedi xanamız bu arada? Təşəkkür edirəm hər birinizə, minnətdaram. Və mən istərdim ilk olaraq bizim baş sponsorumuz Abşeron Ticaret Mərkəzi bir gürültü alqışlarını alqışlayaq. Təşəkkür edirik hər zaman bizə qaldı dəstəyə görə. Və əziz dostlar, çox uzatmayacağım. Digər səhnəciyimizi keçid almaq istəyirəm. Bildiyiniz kimi, komedixana səhnəsində ailə məişət problemləri zəhmdə olan səhnəcilərimiz çox olur. Və bu dəfə də elə bir səhnəciyimiz var. Artıq bu səhnədə dekorun bəllidir. Səhnəciyimiz belə adlanır. Ailədə söz söhbət. Sizin alqışlarınızla komedixana səhnəsində bir alqışlar. Sağ olun. Serialımın vaxtıdır. Qoyandırın baxım. Elə də qəşək yerdə qutarıb, oğlan avariya düşdü. İndi baxım görüm, sağ qaldı yoxsa qalmadı. Ağzımı açdım, dedim ki, seriala baxmaq istəyirəm. Gəldi, kimsə gəldi, çıxdı, imkan verməzdər. Bax, bilməyəcəm, oğlan nətər o maşında qaldı, maşından çıxdı. Nə olub ədər? Ay bala, ay oğul. Nə olub? Hə? Niyə səbirsən belə? Mama, sənin gəlinindən bərk dalaşmışam. Bura bax, gəlinin deyib məni söhbətə qatma. Deyilən ki, arvadımla dalaşmışam. Ay mama, nə fərqi var? Mənim arvadım sənin gəlinindir, mama. Yo, fərqi çoxdur. O ki, o təzə gəlin gələndə mən onun geyiminə qarışdım, ha. Gəlib evdə belə bozardın, kükürədin, daşdın, mənim arvadımın geyiminə qarışmayın. Bax, mən onda öz payımı götürdüm. Da dillənmirəm. Mama, onda təzə idi də, mama, həvəsdir. İmkan ver, serialıma baxım, özdə qəşək yerdə qutarıb. Bu dəqiqə onun arvadı gəlib görsə ki, o avariya düşəndə yanında başqa qız vardı, qırğın düşəcək.
Ha, sen oğlun ailesi dağılır, sen oturursan... Hansı seriyalda ki oğlanın taleyle maraqlansın. Deyirəm, mudalaşmışam, ailem dağılır mənim. Heç bir maraqlanmırsan ki, mən gəlib dərdimi sənə deməliyim, kimə deməliyim? Nahaq mənə deməlisən. Niyə mənə deyirsən ki? Niyə deməyim ki? Mənə deyəcəksən, sonra deyəcəklər ki, elə yəqin bunu anası doldurur. Get bala, öz dərdivi öz evində arvadınla həll elə. Məni qatma, bildin? Bu məsələlərə məni qatma. Burada da indi bax, o həkim qayıdıb desə ki, sənin yanında gələn o qız mənim bacımdır. Bilmir səni, aləm deyəcək bir-birinə. Elə pis yerində qutarıb dayan görüm, dayan, dayan. Ona bax, ona bax, ona bax. Ay, sən nə danışırsan, əmama? Mən sənə deyirəm ki, mənim aləm dağılır. Harada görmüş ki, oğlan gələr, dərdin anasına danışardan. Mən gedim ki, buramı məhkəməyə gedim mən. Gəldim sənə deyim ki, sən də onun mamasına təsir elə də, bu işi düzəyə qoşaq. Nə oldu? Heç Dubaya gedəndə anava demirsən. Heç Bodruma gedəndə anava demirsən. Hə, sən can, seriyada bax, sən can. Yo, söndür. Heç Antalya'ya gedəndə anava demirsən. Nə vaxt gedib, nə vaxt qayıdırsan, ananın xəbəri olmur. Elə baxıram, görürəm, qaralıblar, billəməyə tətildən gəliblər. Hə, bəlkə Kürdəmirdən gəlir, uzardan gəlir, orada qaralmışıq. Sən uzara aparmazsan onu. Neyinirsən ucara aparasan, isti bir tərəfdən, ağca qanat bir tərəfdən. Malı-malı qaçmadan. İndi də problemimizi bala, gedin özünüz həll eləyin. Bildiniz, ana belə dar gündə yadınıza düşməsin. İmkan ver, serialıma baxın, mənim başımı qatma. Çox yaxşı yerdə qutarıb, öz də bu oğlanı o qədər çox istəyirəm. O qədər çox istəyirəm. İnan, o ölsə halva çalacaq. Yadmazsan, mərasim evi danışma, üç dəfə verək. Ha, mama, sən təkərinə baxarsan, nə yönətirəm. Mənim aləm dağılır. Siz soruşmursan, niyə dalaşmırsan, ayıq ol. Nəyə bölənmürsünüz, nəyə boğuşmursunuz, biz soruşdum, onu deyim də, mama. Nəyimə lazım? Nəyimə lazım? Nətən nəyimə lazımdır? O da qiymətdə pul töküb, arba dalmışam, mən. Hələ heç o qızılların pulunu qaytarmamışam, mən yönətirəm, mama. Mən gəlir, bax, biz nədən sütə dalaşırıq, nəyəsə qırışırıq birimizi, mən o yanımda da xırdayı xırda xırda. Bu hər dəfə bir yerə gedən taksi çağırır. Mən də özümü öldürürəm ki, az, bu taksi çağırsansa, taksi çağırsansa, bunu konfort çağır, ya konfort, ya biznes. Bu ekonom çağırma da, ekonom çağırma da bir də görsən bir maşın gəlir, bir pirus gəlir, ana, hər yeri yamaq, yamaq. Yenə bir maşın 5 dəfə aşıb. Hə, maşını qoyub bir qalq, içərmirsən, arxada otursan ki, bax, belə qalaq-qalaq paltarlar dağılır, bu şofer işləm maşını sizə yatıb. Hələ gücdən sənə baxırıb belə, xala oğlu, o paltarlar sənə narahat eləmir. Deyirəm, mən narahat eləmir, boğur məni, boğur o paltar məni. İndi sənin dərdin nədir, polis şoferi? Hə, yox, hə, şoferin işim yoxdur. Şoferin paltarı? Hə, yox, ay, mama, sən çıx da bu şoferdən də. Mən də mənə deyəndə ki, bə, taksar mənə bir gün qayıtdı ki, Elə sən mənim gözüm, özün, sən mənə elə qeydimə qalırsansa, elə mənə maşın al da, maşın al, bilim ki, mənim qeydimə qalırsan. Mən də dalaşdım onunla, nəyə var, çıxdım gəldim. Nahaq, nahaq bala. Arvadınla dalaşmısan, o siqnallaya-siqnallaya apardığın evin var, ged orada da həll elə, üstümə gəlmə. İmkan ver, serialıma baxım. Görsən ki, yaxşı yeridir. Yaralı yavrudur, dayan, qoy baxım. O da anasından ayrı yaşıyor, heç onu demirsən, o qəhrəmanı, sevirsən onu, o da anasından yaşıyor. Ay, baba, sənə qurban olun, bunu həll edin. Nətər qoymur, serialıma baxın. Gönlə deyirəm, mən sənə nə istəyirəm, ana, cəb eləyirəm. Mən də arvasız qoymayayım, mən dalaşmışam, elə bir ki, qıcanmışam, amma indi peşmanam da, gönlə deyirəm. Sən şeylə, baba, mən gəlim sənə yanaq ki, mənim promoy çıxmağım pistir. Sən onun mamasına zəhəm vur, mamasına zəhəm vur. Denən ki, bəs sənin qızın xeyri ola, dünəlsən gəlib. Dünən 8, bugün 9, mənim oğlumdan maşın tələb edir. Adama nə deyərlər? Qızıza bir təpin. Bax, belə bu qayda ona denən. Yaxşı. Bax, bu teksti belə denən, amma mənə kimi demədə özün. Səndə var, ay, o, bax, özün, bax, öyle bir telefona götür, denən ki, az quda, bax, quda səndə var. Xeyr ola, bəlkə bilmirəm, qızın cüt oğul doğub. Hə? O nə yatdı, nə yuxu diyordu, mənim oğlumdan maşın istəyir. O dədəsi evində neçə ildə yaşır da, dədəsi ona maşın almışdı, hə? Yoxsa maşını var idi, indi gəl mənim oğlumdan maşın istəyir. Mama, bax, bu qayda deyilən, amma bu yaddan çıxmasın başı odun. Qudasına. Mənə bax. Bax, heç zat da deyən görəm. Bildin, bax, heç zat. Get öz məsələvi özün həll elə. Məni qatma bura, bildin? Mən bugün ona bir söz deyəcəm, sən sabah gedəcəksən, tü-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 
Salamat oturmuşam, bax, geçeceğine de serialıma baxıram.
Ona bak, ona bak, anan ölsün. Anan ölsün. Qəribə sənin mama, hamı gedir. Bu Kanada da belədir. Gecən Finlandiya belədir. Oğlanın evdə problem olar, gələn anasına danışar da. Mən danışıram, mənim mənimdir. Nahaq, nahaq, anasına zadına danışmaz. Gedər öz məsələsini. Hoş gəlmisən, ayaq ol. Hoş gəlmisən, nə tərsən? Nə tərsən, nə var, nə yox? Deyirəm, nə yaxşı arvadın sənə viza verdi dədin evinə gəlməyə? Sənə qurmaq, niyə elə də satıb, bəyəm gəlmirdi? Yox, yox. Nədən yox? Ayda bir dəfə gəlirsən. İşıq pulu yığanla sən fərqin nədir? Qas pulu yığan səndən çox gəlir, iki dəfə gəlir aya. Kommunal hər gün bizdədir. Mənə bax, Aziz. Mənim o figur natverkan vardı ya. Onu gətir bir dənə buradan, şey deşiyi açım. Buradan. Bax, bu remənin nəyində deşiyi açırsan, hə? Hə? Nə tərgən? Kəsib deşiyi açırsan, kəsib deşiyi açırsan. Bitçə qalıb, ey, bu. Bəs, bu hələ belə remən deyir, ey, bu təmiz kojudur. Ada, bildik də. O vaxtanmışam. İnstitut vaxtından taxırsan, ey, bunu. Hə, nə olsun? İnstitut tardır, remənlə qutara bilmədin, ey. Sən zəmbəsin. Bitçət dana, bir elmə də çatmır. Nəqəri bunu xalta kimi vurasam, boğaz var. Bəs, uşağın yanında xalta nədə? Ayıb görsənsin. Ay, mama, ayıb. Nəkə qutsan, nəkə adamsan? Məni gördün, mənə görən kimi girişsiz bir-birsə. Mənim dərdim var, yata, mənim problemim var. Mənim tabi, arvadla dalaşmışam, inansın, ailəm dağılır mənim. Hə, o, sənin yerişin də dəyişib, ey oğul. Sənə danışıyorum, nə olum, nə məsələ, danışıyorum. Atam, nə məsələ deyəndi? Mənə deyir ki, mənim maşını al, başa üçün. Sənsən, maşın söhbətində qədər bəhk dalaşmışam. Kimdir, ə, maşını al? Sənə deyir, maşını al. Sən niyə demir, sənə belə maşını alaram, elə dədəmə alaram da maşını. Niyə demirsən? Yox, ata, dedim da, mən öyle bir sən demədim, dedim ona. Dedim, mənim elə pürm olsun, pürm olsun, dədəmə alaram da. Dədən, dörd ildir skuterlə gedir işə. Mən hardaş deyiləm, harvat, mən hardaş deyiləm. Dərin özürlər zavodunda, ələtdə. Biz harada yaşayırıq? Ramanada. Yeni Ramanada. Yeni Ramanadan hər gün dərin özürlər zavoduna, oradan Ramanaya. Qalmışam bu ələtin yollarında. Qardaş, ələtin də yolu külək olur. Mənim bir dənə pulum yoxdur, öz altdan özümə pencam alam giyinəm. Bu dəqiqə mənim 4 dənə pencamaya ehtiyacım var. Skuteri də qardaş, 5 dəqiqədə mi zarətkəyə qoymadan da bezdim. Ələt yolunda bir dəfə tok vuracaq, ölüb qalacım yolunda. İnan ata, deymişəm. Canım üçün deymişəm ata. Mən onda qayıtdım, dedim ki, sən məndən maşında avası döyürsən, maşında avası. Mənim atam da maşınsız da. Elə mən pulum olaraq atıma maşını alam. Mənə qayıtdı ki, belə özə belə, belə deyilir, bak belə. Dedi ki, sən atın 54 yaşı var, ələ indiyə kimi altına maşını almayıbsa, bəs o elçi gələndə höl-höl nə höl deyirdi. Kişi-kişi nə danışırdı, belə dedi mən. O hör-hör-hürləməqim danışmağımdan döyürdü, qazlı su içib gedmişdi. Mənə bax, ola qaz. Qazlı su nalar canım. Danışdırırdı məni. Mənə bax, ay qız, götür telefonu, ver mənə. Yığı boyu dişimin dibindən çıxanı deyəcəm onlara. Yaxşı, yığ. Yox, anadım, mən onun ağzının payını vermişəm, narazım. Doğrudan? O mənə deyəndə ki, dədən hör-hördür, ona bir cavabla verim ki, narazım. Sən canım nə demişsən, sən canım. Dedim də ata, narazım. Yox, bax, mən... Ata, mən gör ki, şərbətin oğluyam, ey mən. Ayş! Şərbətin oğlu. İndi şərbətin oğlu nədir, deyə onu əsas məsələyəcək. Ata, o mənə qalib deyən kimi ki, atın hör-hördür, ona mən bir cavab dedim, bir cavab dedim. Elə oldu, elə bir onu tok vurdu. Ay, sağ ol. Dondu qaldı, dondu qaldı. Ha, mənim oğlum, bab elə. Sən canın var, sən canın. Ürəm farklı. Nə deyimsən, sən canın? İnan satın, o mənə qayıtdı ki, elçidə dədən hörür deyirdi. Ona mən bir cavab verdim, cavab verdim. İnan satın, elə bir ki, təzgi qalxdı, küz atmışa, beyinlə qansızdı. Xoşum gəldi, xoşum gəldi, xoşum gəldi. Sən sözü dinəli, sözü nədir? Nə sözü? Sən oğlu elə bilməm, şərbətin oğlu yəmi. O mənə dədəmin adını tutan kimi düz ağzının üstündə ona bir də kəlmə dedim, dedim, ona elə kəlmə dedim, bir də baxdım ki, bax, büdüşdü, büdüşdü, bax, boboyda qaldı. Boboyda, nə boboyda, boboyda var idi. Boboyda, verdim onun cavabını, nə demişsin sən? Bildim, bir şərbətin oğlunu qoy qıraqa. Söz nə idi? Söz. Nə dedim ona? Sən canım, nə idi? O mənə qayıtdı, dedi ki, atın hörürdüydü. Bəs, indiyəki maşını almış, nişandı, hör-hör-hörürdü. Mən bir sənə dedim ona, ona nə desəm yaxşı? Deydə, nə daş? Nə dedim ona? Sən canım, nə dedin? Deyim, sağa qalmayıb. Yaxşı demişsən. Yaxşı demişsən. Yandım, töküldüm, az o 5 saat bu sözü gözləyirəm səndən. Verdim, nətə cavabım verdim, nə cavab nətər olur, ey? Az, bu nədə? Az, yıx telefonu.
Ver onlarla danışıram. Ata ala. Onlar kuduruplar, onlar harınlayıblar. Ver ata. Ver bura. Ata ala, ver. Mütle danış. Yıx. O yıxsın, kələşüləsin, geçsin. Ver bura. Ay, nə coşmuşsan? Nə da? Qoy telefonu yerə. Qoy yerə, qarışma. Niyə? Qarışma, heç kimə də zəng eləmə. Bildin? Nə tər yanı? Az mən qaynatayım, nə tər yanı yox? Qaynatasan otur qaynata yerində. Nağayrasan, zəng vurub gəlinə deyəcəksən ki, yıx şələşüləmə get dədəvin evinə. Ha? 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 Üç gündən sonra bu əriyəcək, bu belə bizişmiş. Yalvarıb, yaxarıb, gedib gətirib otusturacaq onu evdə. Nə olacaq? Sənin sözün yerə düşəcək. Niyə öz vurvatsız eləyirsən, ha? Qulağımı gətirirəm. Oğul boyuvu yerə soxum. Heç zat. Bala, get öz məsələvi özün həll elə. Nə məni qat, nə dədəvi. Hə, mama, sən... Qarışma. Sən də hamını yumşaldırsan, sənə qurban. Mən nətər özün, özüm həll eləyəm. Oğlan gəlir, dədəsən deyir, anasən deyir. Onlar düşürlər qabağa da. Mən nətər eləyəm, yox, sözündə həqiqət var mamanın. Sözündə həqiqət var. Gənə çomasa ayda bir dəfə mənim öz gələndə əmrdən də aydan deyir. Bəli. Deyirəm pərdan saram heç onu da deməz. Hə, heç olmasa gedəndə qabağıma bir stəkan çay qoyur. Çay onu da yığışdıracaq. Düzdür. İmkan verin serialıma baxın. Bilmədim gedə öldü yoxsa yandır görə gedənin axırı nə oldu? Ya bu gedəni fikirləşə məni fikirləşmə. Ya. Yandır. Qarışma. Eşidirsən məni? Hə. Qarışma. Ha, gəl, gəl. Ayma. Gəl, gəl. Axşamınız xeyir. Axşam. Nəfərsiz. Qadın olur. Asla imkan vermədilər elə bu seriala baxıb. Üzü pamada oluyordum, ay baba. Dədə nə tərsə boşluyum. Yaxşıyam, yaxşıyam, elə pisdə öləm, yaxşıyam. Dədən kefsiz oxşuyur. Yox. Az ələf yol öldürüb eməli. Yox. Canım üçün. Sən mi olmayma? Az heç nə serialıma baxmaq istəyirəm, imkan verən yoxdur. Da yaxşı da, öldürdün, qırdın, çatdın camatı, qutarmadın, e? Hələ ölməyib, hələ ölməyib. Bu, sən canım. Yan, yan. Hansı? Mən heç bilmə. Oy, qardaşın alım, qardaşım da buradaymış. Bacım gəldi. Oy, sənə qurbanım, nə tərsən? Nə tərsən bu şükür edirəm. Sağ ol, bacı, sən nə tərsən? Nə yaxşı buradasan, sən də gəldin. Hə, gəldim. Gördüm sən, nə vaxt görmürəm, sən nə tərsən, bacı, sən nə tərsən? Sınıxmısan elə bil. Hə, nə ağrın? Bacım bir yemək pişirib gətirib. Nə danışıram? Bacım bir yemək pişirib gətirib. Antika yemək. Bacı, nə var, bacı, nə pişirmisən? Yemək deyilmək sənə. Yemək, gecə yatmamışam ki səhərə kimi. Orada. Papağan canım, yatmamışam ki səhərə kimi. Bildim də bacı. O yatmayıb nə pişirmisən? Ux, bax, bax, bax. Görür göğərtini. Yağlı, duzlu, tamlı. Qəşə, səhərəcə qoymuşam vamxotda. Pıqqa, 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 pıqqa. Elə çıqqılı, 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 çıqqılı. Qaynayım, elə yağa düşdüm. Yağlanıb, quyruq olub. Başı, pıqqa, pıqqa qaynatdığın nədir, nə olan? Onu deyirəm də, başı, o dönür. Qadın alalım, yalancı da olma. Ürəyin çəkilsin. Çəkilsin ürəyin. Mənə bax, sən də bizon aldın. Bəs sənə demədim, bizonun yanında atışdırmağa nəsə al. Bir sənə bax, əslə qalanda, futbola baxanda, bizondan başqası yalandır. Əşi, hə. Xüsusilə bu dəqiqə tələ çıxmış White Diamond. White Diamond-dan iyi qolları sayda özün üçün bilmir. Getdik futbola baxmağa. Bacı, uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Hələ üstəlik offsite da İzə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyin də, onların hərəsindən 3 dəstə yiyin. Sponsorumuz New Holland-dır. New Holland-ın vaxt təyinatlı modellərində T495F-də mövcud olan ön və arxa güc ötürücü vallar vasitəsilə traktorun həm ön, həm də arxa səsinə aqregat qoşmaq mümkündür. Bu özəllikləri New Holland-ın öz sinifindəki digər traktorlardan fərqləndirir. Texnikalar haqqında ətraflı məlumatı 858 qısa nömrəsinə və prior.az saytından əldə edə bilərsiniz. Bura bax, dədəmin mağazasıdır. X-Lady qadın geyimləri. İki yerdə mağazamız var. Biri Neftçilər metrosunun çıxışında, biri də metro parkla üzbəüz. Burada hədiyyə kartları var. 100 manatlıq hədiyyə kartı, 200 manatlıq hədiyyə kartı. Həm qiyməti cibə uyğundur, həm də ki, hazır kartları işimizi asanlaşdırır. Bəli. Bacım qurban, yiyirsən? Nahaq gecə oyaq qalmıza, necən? Da gecə oyaq qalmışdın, böyrünə biraz ət verərdin. O yalançı dolmaya bax. Hə, da yaxşı, da yaxşı. Mənim yalançı dolma hələ belə dolma deyirəm. Bax, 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 bax. Deyirəm, qaynanan səni çox istəyir. Çəkim yeyirsən. Bacı, otur. Səni... Bacı, bir sənin ətərdir. Nə olub, ha? Dayan görmə. Bax, seriala baxır. Ha? Nə olub? Nə olub, sən canı olub? Qaynanam çox istəyir. Mənim arvadım mənə çox səmini. Dalaşmışıq. Bax! Ay, nə deyib
ispiritə gəlin sənə. Nə deyək o, ay sənə, sən elək kobra ilan kimi bu saat sancaram, ona tıssamı sısıldayar. Aa, məni bu bircəcik qardaşımın xətində kim deyib, ha? O ifritə deyib, mənə də görür. Nə deyib, 100% o ifritə gəlin məndən deyib. Nə deyib, ey sən? Məndən deyib. Deyib, bacın gələndə əlinə bir kilo marmalad alır. Ha. Səhərdən axşamacan gəlir, oturur evin yuxarı başında. Divanda oturmaqdan divanın bir tərəfi çöküb. Bir istəkan çayla aldığı marmaladı hoppa hop buldadır, gedir. 100% elədir. Ulan deyir. Dədəmin görü haqqı elədir. Bax, dədəmin görü deyirəm elədir. Ha, baş, deyəndə sənə də xod, deyirsən saxlayamırsan. Oy, öldüm, ay Allah. Ha, dədəmin görü nədə, ha? Dədən divanda deyə elə. Yaxşı da, ay dədə. Bu nədən iş, dədəmin görü, ha? Başı. Baş, heç sən, o söhbətdir, öyrək bax. Odur, nədir bəs? Onda başqa söhbətdir, bu yaman söhbətdir, başını görsün. Hə, nə deyir? Baş, mənə deyir ki, mən maşın al. Buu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 
qara maşa belə mi qudurub, ha? Belə mi harınlayıb, ha? Günün bu vaxtında mənim qardaşımdan maşını istəyir, ha? Hə, onu belə. Qudurub bu. Demədim mi, sənə maşın alanı qara maşa. Elə bacıma varam. Hə, da bacıma varam. Şürüf gezər özü üçün. Ay, ölürəm, peyruslarda gezməkdən. Can başı, can. O peyrusa minirəm, bu peyrustan düşürəm. Bu peyrusa minirəm, bu burası peyrustan düşürəm. O gün düşəndə şofir mənə nə desə yaxşı. Nə dedi bacı? Ay, nə desə yaxşıdır, abrım həyam getdi. Deyir mənə ki, bacı, səni qızımın xınayaqçısına çağıram. Səmimiyyətə bax, maşına minmətdən hamı tanıyır məni. Üzgöz öyrəşib. Dədəmin qoraq, hamı tanıyır məni. Üzgöz öyrəşib də bacı. Az dədə buradadır. Ya dədə, yaxşıdır, başına durum. O, ne dedi? Bacı, yok. Bacı, ben de sen diyen dedim. O, yüreğim de. Ben de sen diyen. Ne dedin? Yok, diyanma, diyanma. Ne dedin, ha? Ay, fısıldı yaşam bu dakika. İlan kim, ne dedin? Ben de ona kaydettim ki. Ne dedin, ha? Dedim, öyle böyle maşını alam. Bacımı alam da, bacım kalıp pirüsten düzünde. O da bana kaydettim ki, özü bak, biriyle kaydettim ki, böyle sen o 150 kiloluk Afrika filini okşayan bacına yaraşır maşın. Ay! Afrika fili mənə dedi. Hə? Yox, bunu keçmərəm. Keçmə, bacı. Hindistan fili deseydin, keçərdim. Afrika filini keçməyəcəm. Sən də prins. Kobra kimi fısıldayacaq. Mən filinlə razıyam. Amma bacı, narahat olma. Yox, ver telefonu. Narahat olma. Bacı, narahat olma. Sən qardaşın da elə və olanda öyrənmə. Hə. Və mən Şərbətin oğluyam. Can. Ay. Ona bir dənə cavab verdim. Başım qırpa. Ona bir dənə cavab verdim. De, de, nə dedin? Dedim, mən başımın adını çəkəm. Dedi ki, Afrika film. Ona bir ağzın üstündən bir cavab verdim. Sənə qurban ol. Gördüm, belə qırc oldu. Bax, belə qaldı. Necə oldu? Paraliş keçirsin onu görüm. Qız olsun, heç açılmasın ələ ayaq. Nə dedin? Yo, dedim, dedim. Onu dedə, nə olur? Nə dedin, onu deyə. O qayıtdı dedik. Sənin elə 150 kiloluq bacına yaraşır. Onu deyən kimi, onun ağzına bir dənə sual verdim. Bir dənə cavab verdim. Gördüm, belə getdi, 4 dənə dərman atdı. Təzyiq oynadı. Onu istəyərim. Sən canı, yox, nə dedin, onu deyə. Da ürəyim qıfıldıya, da qısıldı. Ay, ne görüm, nə dedin? Sən mənə şübhələnsin. Sən qardaşın, sən əri yanı verməsin. O deyən kimi ki, 150 kiloluq bacı. Ona qayıtdım ki. Ona qayıtdım ki. Qayıtdım ki. Ba! Yaman deyib, ha, yaman deyib. Bay dedin. Sən də qazın çıxdı, otur. Başqa heç nə demədin, elə dedin, bay? Otur, bay. Bir dənə elə, bay. Sən dedəmizin görür, elə bay dedin. Başını fir elədi, bay dedin. Ha, nə dedim, nə dedim? Yad qızına bay dedin, ha, yaxşı. Amma yox. Yıx telefonu. Yıx baca. Yıx, yıx ver mənə. Yıx ver mənə. Ay, yenə saat. Qazlandı çıxdı özünə. Nə var az? Nə var? Nə edim amma? Görürsən, hə? Hamısını deyəşəm. Qarışma. Heç zat da qarışma. Nə evə lazım? Öz arvadı ilə, öz məsələsini qoy, özü həll eləsən. Qızışdırma cəmaatı. Otur yerində. Buyur. Zəng gəlib deyəsən, hə? Zəng gəlib deyəcəksən, abrım verəcəksən ətəyinə. Sənin bu qardaşın var, onda o sifət var. O sənin dediyindən razılaşmayacaq. O bir də görəcəksən, iki günə sıyıldı, getdi, əridi, yalvaracaq, yaxaracaq, gətirmə
otuzduracak evde. Yok ey aymayı, yok ey deyirəm, ey deyirəm. Dedəmin gör haqqı deyirəm. Deyirəm, az sən belə kudurmuşsan, qara maşın. Dey, dey bacı, dey. Az belə kudurmuşsan, qardaşa maşın aldırırsan. Dey bacı, dey bacı. Az Bakının bu provokasında taksivatlıq eləmək istəyirsən. Dey bacı, dey. Ne edirsən sən bu maşına? Ne edirsən sən maşın? Eflitə, hə? Məktəb ağzının içində düşürsən, uşağı qoyub qaydırsan. Həzə, bacı, dey. Ne edirsən maşın? Dedəmin gör haqqı deyəcəm. İndi bax, bax gör, deyirəm, demirəm. Hansı deyəcəm? Bax, bu ərə gedəndə vəhşiləşib, bu. Ay qız, heç olmasa gəlinlə bayramlarda mesajlaşırsınız, hə? Hə, mesajlaşırsınız. Bax, sən gəlinə yazırsan ki, gəlin, bayramın mübarək. Neçə belə bayramlara çıxasan, bu bayram sənə sağlıq, salamatlıq, ruzi, bərəkət gətirsin. Hə. Gəlin də yazır ki, ok. Hə, çox yazma. Nətər yandırır mən, nətər yandırır mən. Yazma anası yoxdur. Ok. İndi durub sən o gəlinə nəsə yazasan, gəlin o oku da yığışdıracaq. Bir dəfə əmri atacaq səni bloka. Lazımdır sənə, lazımdır bula. Hə. Qarışma. Qarışma, qoy gedib özləri həll eləsin, qarışma. Düz deyirsən, Ayma. Dədəmin gör haqqı düz deyirsən. Hə, nəyimə lazım qarışıram, özləri bilər. Mağlu arada bir də toyaza da gedəndə gedirəm, saçımı buruqlayıb, zad edir, makyaj edir, 15 matlum da qalım cibimdə. Düz deyirsən, nəyimə lazım qarışıram, dey. Heç məni tərifləmədi, heç tərəfim də tutmadı, fil il məni gəlin. Ha, səni yiyən ölsün. Bu. Dədə evdədir. Ha, nə var? Dədə oturub ey divanda. Nə dedim? Ha, elə şey deyərlər. Dədəmin gör haqqı dədəmə öyrət dəfə ya da beş dəfə deyim. Boy, sən özü demədinmi qəbir sanıqda yer almışam? Hə? Dədənin artıq qəbir yeri var. Demədinmi? Narahat olmayın da, fikir çəkməyin. Hər şeyi alıb hazır qoymuşam. Demədinmi dədə sən? Az yer almışam, Hə? Gedib orada uzanmamışam ki. Hə, nə olsun? Zato görün var da. Oy, çövürük ki. Duv eləyirik, gel görünə. Düz, hə, dədə, qazdırmırsan hazır gördü, andış geçsin də. Dədə. Ay, bildim, ora girməmişəm ki, mən, ay o. Yox, girəndən sonra andı, andı, dəyişəcək də. Bu gördə yatan dədəmin haqqı, bax belə. Hə, elə deyir. Bax, mama, bunu da soğutdum. Mən dərdimi ki, mən deyim. Bala, ged öz məsələmi. Mən maləm dağılır. Qatma bizi. Sən canı bəsdi, ətimizi tökmə. Mənim sözü söhbəti qutarmır, deyilsin. Firuz. Nə var gəlib girmisən Atovun evinə? Nə olub? Gəlmisən indi burdakıları doldurub, sonra mənim üstümə salmağa? Firuzun ehtiyacı yoxdur, Firuzu kimsə doldursun. Firuz sənlə yaşayan olsa dop doludur, dop dolu. Hə? Firuz! Mənə bax, mənə bax. Mən bir dənə səhv eləyib səndən maşın istəmədim, ha? Qaynana, səhər Firuza deyirəm ki, mənə bir dənə maşın alaq. Evdə elə qışqırdı ki, evdəki itimin tükləri töküldü. Nədir bəyəm, mən maşını sürə bilmərəm? Ha, mənə bax! Mənə bax! Mama, sən gecikirsən biraz. Mənə bax! Sən itimin tükü olsa bizim evə gələndən tökülür də. Sən onu bizim söhbətən öz qatırsan ki, hə? Ay, it məndən çox sevən. Hə? Firuz, mənə bax! Az öldüm, niyə fırlanmaqdan, ey? Bir dənə maşın nə olan şeydir ki, sən onu mənə qıymadın. Haa, mənə... Dönün. Getdi. Haa, mən milyon qazanmıram, elə çatana maşın alım. Sən nə bilirsən ki, mənim gələcək planım nədir, başa düşdün? Birincisi, o maşın qazanmaq lazımdır. İkincisi, sən məndən soruşdun ki, mən ümumiyyətlə almaq istəyirəm, yoxsa yox, gedə bilərsin. Getdi. Doğrudan? Yox, yox, gəl qayıt mənim. Bir dənə doğrudana görə bizi avara eləmə, də qızım? Aha, mən Firuzdan heç soruşmusam ki, mən gedmişəm, mən əbləh, mən əbləh, gedmişəm, gedmişəm. Bunun üçün təlim maşını da açmışam, müəllim də açmışam ki, bu sürsün, öyrənsin, görüm ki, sürə bilir, əli yatır, ondan sonra maşını alım da, yalla. Getdi. Firuz, doğrudan deyirsən, mənim üçün təlim dərsləri falan tutmusan? Sən can qısa deyib bizi gizləmə, ya. Qaydın gəlin. Getdi. Sən onsa ömür boyu mənim qədrimi bilməmsən. Mənim qədrimi bilməmsən sən. Sən nə bilirsən ki, Firuz nə planlaşdırır? Mən dedim ki, mən biraz pul yığım, dədəmin ağzına dişi yoxdur. Bir də sənin maşının yoxdur. Dədəm gözləyər, sənin maşın alım da. Dədən bir müddətə çörəyə batsın, suya yiyisin, eybi yox. Əsas sən maşısın. Bu da mənə yaxşılığın, yaxşı yol sizə. Firuz! Firuz, mənə bax! Mən səni sevirəm, Firuz! Öz
da çok sevirəm, Firuz. Bana qayıt onu. Getdi ha. Səni eşmə dəyişmələm, ay dəli. Firuz. Az fırlanma bizə qaldı elə. Ay Firuz. Ay dəli. Ay xəstə. Uy Allah. Ay bala, ay bala. Ha sen de gel, sen de gel, hadi gittik. Et dayan göre. Ay bala, ay bala. Sen benimle dolaşmıştın. Hadi gündüzü gündüz tabaksın oğlum ha. Kaynanam burada, kaynatam burada, baldız burada. Ne olur bay gelin? Ya bir olduk. Davamını? O dedi ne? Ye buna remont ev istiyorum ayrı. Davamını orada. Yallah. Yallah. Hoş geldin. Sen ne dedin? Düz dedin Ayman. Gördünüz. Düz dedin Ayman. Kortlanmıştız. Zeng geliyordunuz. Oğul benim diye beredem ona. Gördünüz cükkülleşe cükkülleşe gittiler yuvalarına. Hmm. Arada biz pis olacaktık. Ona göre de gerek erle arvat dalaşanda ne kaynana, ne kaynata, ne baldız karışmasın. Özleri dalaşacak, özleri de barışacak. Necə deyirlər, er arvat dalaşı, yaz yaxşı. Yarışmayın. Elə deyirlər. Elə deyirlər. Çəkinin oturun, imkan verin, serialıma baxın. Bilmədim, o gedə sağ qaldı, öldü. Bilmirəm, halvanın çalım yoxsa yox. Çəkil görün. Azey, bizim elə həyatımız serialdır da. Gəgədək o figurun at, ver, kata, burdan bir dədəş yapın. Dur, dur. Getdi. Dur, sən canım, imkan verməz. İmkan verməz. Sponsorumuz Şəssi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Ehtiyat hissələrinin satışı ilə yanaşı Şəssi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şəssi, illərin təcrübəsi. Buyurun müəllim, Smart Electronics-ə xoş gəlmiş. Smart Electronics-ə nə kampaniya var? Və gördüyünüz o arxadakı məişət əşyaları, kompüterlər və aksesuarlar 18 aya qədər yox, 24 aya qədər ilkin ödənişsiz, faizsiz və ən əsası da komissiyasız gəlib götürə bilərsiniz. Gördüyünüz bu telefonları ilkin ödənişsiz, faizsiz və komissiyasız 12 aya qədər yox, 18 aya qədər gəlib bizdən kredit götürə bilərsən. Bir də kampaniyamız var mənim. Demək, köhnə iPhone telefonu götürüb gəlirsən, bizdən ən yeni model iPhone telefonu götürüb aparsın. Aydın nə qədər bilirsiniz? 80 manat. Bax, Quda, səni gətirmişəm qardaşdan mebel fabrikine. Bütün istehsalatda öz gözündən şahid ol ki, gör necəli. Ofis mebelləri, xəstəxana mebelləri, bank mebelləri. Bax, bunlar burada istehsal olunur. Buna bax, qızılı metal. Cəmaat bunu xaricdən gətirir. Amma qardaşlar mebel xaricə göndərir. Deyirəm, Quda, onda mən gedim dəvətnaməyə yazım. Bax, bu iş oldu indi, belə, belə. Salam mələkim, usta. Salam mələkim, salam mələkim. Usta, bəli. Sən mənim bu bağımdakı hovuz düzəldirsən. Deyirəm, birdən onun o mozaikaları qoparır. Qardaşım, narahat olma. Sənin bağında tikinti, təmir işlərini hamısını fiberlə görmüşəm. Doğrudan. Bax, mozaikaların fiberlə yapışır. Nə danışıram? Kafil metlağın fiberlə yapışır. Aqlayon fiberlə yapışır. Özəl fiber elə şeydir ki, maqnet kimidir. Yapışdı, qopur. Nə vaxt lazım olsa qulluğunda. Qopuram. Bu çikodur. Bəli. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Bu bütün dükanlarda var. Var. Doğrudan. Qaynana şir atır. Sağ ol, qaynana. Nə olur, bacancırı, nə olur? Hədə şirin biri də gəldi. Nə olacaq? Suda gəlmir, filtrdə xarab olub. Bala, qarnının ağrısı, Slavyanka. Gədəbəyin bulaqlarından yığılan mineral təbii su. Çox alardın da, bəs sabah nə içəcək? Sabah sən görəcək, gəlib çatdıracaqlar. Onda sən belə, bu sulardan bir ikisini apar, get mətbəxtə çayını doldur, qəşəng çay dəmlə, çay içim. Yaxşı. Və beləmişə dostlar, gəldik bu dəfə də Komedi xanamımızın sonluğuna. Amma sonda bir təşəkkürlərimiz var. Bizə dəstək olduqları üçün Elmola dərin təşəkkürümüzü bildiririk. Elkas butikə dərin təşəkkürümüzü bildiririk və Arzum butikinə
minnettarıq. Çünki bizi belə geyimlərlə, ən əsas xanımlarımızı bu geyimlərlə təmin etdikləri üçün. Və beləliklə, əziz tamaşaçılar, sağ olun, sağollaşırıq sizlərlə. Gələn komediyaxanada görüşmək ümidiylə. Salamat qalın. Baş sponsor Premium Park Neftçilər Yaşayış Kompleksi təqdim edir. Mənə motor ver! Bildim de, zapsas tuşanız attı, motor ver, motor ver. Qışın ən alqışlı, ilin ən gülməli günləri gəlir. Nədir? Şirin. Yeni ilə ən böyük qar topunu onlar hazırlayır. Birincimiz başlayırıq. Komedixanadan Qar Topu adlı solo konsert. Sevindirin bizi bayram günü. Gülüş doyunca, 3 gün boyunca. Divijeniya. Bu mahnını kim oxuyub dediniz? Gypsy King. Dekabrın 19-u, 20-si və 21-i. Yenə həmin şamlardan düz-düz-düz-dürüm. Heydər Əliyev sarayında. Girirsən o yerə çıxmaq istəmirsən. Biletlər iTicket az və şəhərin bütün kassalarında. Bu konserti qaçırmayın. Qoy dostlar sevinsin, düşmənlər çatlasın. Baş sponsor Premium Park Neftçilər Yaşayış Kompleksi. Xüsusi sponsorlar Abşeron Ticaret Mərkəzi, Predo Azərbaycan. Sponsorlar Nescafe, Snickers Şokoladları, Coca-Cola.